Gürcüstanda səfərdə olan Azərbaycan Respublikası Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanovun rəhbərlik etdiyi nümayəndə heyəti Tbilisi'deki Cümə Məscidində olub. Mübariz Qurbanlı Azərbaycanın Gürcüstandakı Fövqəladə və Səlahiyyətli Səfiri Faiq Quliyev və nümayəndə heyətinin üzvləri Gürcüstan Müsəlmanlar İdarəsinin din xadimləri ilə görüşüb, məscidə Quran-ı Kərim və digər dini kitablar hədiyyə ediblər. Görüşdə Azərbaycan ilə Gürcüstan arasındakı dostluq münasibətləri, iki tərəfli əlaqələrin inkişaf perspektivləri, bu sahədə dini qurumların rolu və eləcə də digər məsələlər diqqət mərkəzində olub. Bizim bu böyük heyətlə səfərimiz bir rəsmi dəvətli səfərlə deməli Gürcüstan dini məsələlər üzrə agentliyi ilə memorandum imzalamalıyam. Bir də qarşılıqlı bizi düşündürən məsələləri müzakirə etməliyik. İkinci, biz burada din və dövlət münasibətləri haqqında böyük bir konferans keçiririk. Burada həm Gürcüstan tərəfindən mütəxəssislər iştirak edir, din üzrə ilahiyyətçilər iştirak edir. Həm Azərbaycandan gələn heyət çərçivəsində iştirak edənlər var. Sonra isə Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunmuş tədbirimiz var ki, burada həm Gürcüstan alimləri, həm Gürcüstan parlamentində təmsil olunmuş Azərbaycanlı deputatlar, həm də bizdən olan deputatlar iştirak edəcək. Gürcüstanın dini məsələlər üzrə agentliyinin rəhbəri və mən isə bu deməli müzakirələrdə yekun fikirlərimizi söyləyəcək. Bizim burada əsas niyyətimiz nədir? Bizim niyyətimiz budur ki, Gürcüstanda yaşayan azərbaycanlıların dini baxımdan bu və digər məsələlərlə əlaqədar üzləşdikləri hər hansı bir çətinlik varsa, onun həllinlə bağlı öz töhfəmizi verək.